haftanız xeyirli olsun sevimli dostlarım. Mənim üçün etdiyiniz dualara görə əvvəldə sizə təşəkkür edirəm. Mən hal-hazırda yenə də Milli Onkologiya Mərkəzindəyəm, müalicə alıram. Dünənləri nə az deyə çox 5 saatlik əməliyyatım başa çatdı. Bildiyiniz ki, mənim uşaqlıq boynumda bədxəstəli şiş var idi. Bu mərkəzin direktoru, dəyərli akademikimiz Cəmil Əliyevə çox dərin təşəkkürümü bildirirəm ki, o gözəl peşəkar həkim məni yox başına. Şəmistan doktora çox təşəkkür edirəm ki, məni o dərddən qurtuldu. İnşallah ki, sağ-salamat yenə öz sənətimə dönəcəm. İnşallah da yenə də səhnəmizdə olacam. Yalandan xəbər yayanlara ki, mən xərçək deyiləm, xəstə deyiləm, onlara üzmü tut deyiləm, başqasının xəstəliyi üzərində şov qurmayın. Mən xəstə idim, dünən əməliyyat oldum, bugün sapasağlam. Təşəkkür edirəm hamınıza. Özünüzdə müğayət olun. 3 nəfər buraxılır, biz 4 nəfər girmişik. Təkcə şükür Allahın bu Rabbisiz yoxdur. Bütün anaların duaları, babaların duaları sənə. Bəli, inan ki, Instagram dağılır ki. Hamı sənə sevir. Allah olsa, bir insan bir dənə mənfi söz yazmayıb haqqınızda. Bu nə boyda uğurdur, bir şey. Bəli, çox böyük uğurdur. Sevir, biz də. Biz də sevirik, biz də sevirik. Sizi. Hiç Allah ağracı verməsin, tamam ki? Güzəlimiz. Sağlam ol. Bu kimin telefondur? Həyat yoldaşı dayanmır, kızım. Həyat yoldaşı dayanmır. Sevginin gücünə bak. Geldiğinizde yakınlarınız var olsun. Çok da nesli olmayın. Bizi kovmasına biz gitmek de buradan. Tamaşaçılara da buradan can sağlarım diyelim. Neçə gün olur bizi deyilir evimize gideceksiniz? Hele bilmiyorum. Ha? Şey yaxşı olacak. So, öpürəm amınızı. Öpürəm amınızı. Allah şefa versin. Pəri çok sağ ol geldiğin için. Sağ olun. Borcumuz var. Yüreğine bak bu kızım. Maşallah. Borcumuz. Müzələrin yanındayım, sağ salamatdır, hər şey qaydasındadır. Amma yenə də dualar edək də, yenə də dualar edək ki, Zəhrasın yanına geçsin inşallah. Sağ salamat, rəngi rufu öz yerindədir, maşallah, mən sənə öpürəm. Allah sənə can sağ olun. Allah sağ olun. Ömür versin. Çox sağ olun. Həkimlər də sağ olsun. Sənə gəldim. Öpürəm. Yəni, yaxşılı, bax, salamızı da getirdim hər birizin. Allah razı olsun. Sağ olun. Şəkinlər bacım.